Əziz 6-cı sinif şagirdləri və dəyərli abituriyentlər, 6-cı sinif dərsliyindən 115 və 116-cı səhifələrə baxırıq. Deməli, bunlar isim-sifət mövzusuna aid olan testlərdir. F variantının izahına baxırıq. İndi ola bilər ki, sizdə variantların yeri fərqli olsa, mütləq belə tapın. Kanala abunə olmağı, rəylənizi yazmağı isə unutmayın. İzahlar yerləşdirilib, playlistə baxa bilərsiniz və onu da qeyd edim ki, əgər fikir versəniz, biraz öncəyə qayıdın, bu bölməni başdan izah etmişəm. İ-sifət düzəldi. Biz bundan öncəki video, bir də hər dəfə bunu deyirəm, mütləq videoları mənimlər ardıcıl olaraq izləyin. Əgər onları ardıcıl olaraq şagirdlər ardıcıl olaraq izləsəz, onda başa düşəcəksiniz, daha rahat aydın olacaq sizə. Ki, mən məsələn, hansısa, məsələn, bunun izahını keçən dərs vermişəm. Ona görə indi burada detallı izah etməyəcəm. Burada baxın, tariximizi halı, mənsubiyyət sifət düzəltməyib, pis onsuz da sifətdir, amma elm isimdir, elmi necə əsərlər, elmi. Burada isə artıq sifət yaradıb, düzgün cavabımız C variantı olacaq. Sonra baxırıq digər varianta, sifətə yalnız hansı? Uşaqlar, yadınızda saxlayın ki, biz daki və daki, daki və daki şəkilçisi ilə düzələn sözlərə hansı sualını veririk? Biz bilirik ki, sifətin sualları içərisində çox sual var, amma daki və ki ilə düzələnlərə hansı sualını vermək olur? Ona görə sabahki yığıncaq, hansı yığıncaq, düzgün cavabımız A variantı olacaq. Mürəkkəb sifətlərdən biri iki düzəltmə sifətin birləşməsindən əmələ gəlib. Üç, baxın, saydı. Deməli, bu sayın birləşməsindən yaranıb. Bu getdi. Aha, indi baxın, dəli və qanlı sözündür. Dəli sadədir, qanlı düzəltmədir. Bu da getdi. Göz isimdir, sifət deyil. Alnı sadədir, amma aç, açıq, ürək, ürəkli iki dənə düzəltmə sifətin birləşməsindən əmələ gəldi, D variantı. Birində sifət xəbər yerində işlənib. Aha, qış gecəsiydi, burada xəbər deyil. Gözəlləşir, xəbərdir, amma söz birləşməsində ifadə olunur. Sifət xəbər deyil. Baxın, gözəlləşir, sözünü sifətə oxşada bilərsiniz, amma bu sifət deyil. Feildir. Tutulmuşdur, feildir. Yaşamalıdır, feildir. Amma həyat qəribədir, necədir qəribədir? Düzgün cavabımız B variantı olacaq. İsimdən düzələn. Baxın, küs, küskün. Küsmək nədən yaranıb? Feildən yaranıb. Ona görə bir variantı getdi. Dur, durğun. Bax, durmaqdan yaranıb. Feildən yaranıb yenə də. Üçlər də getdi. Qaldı C variantı. Yenə də uşaqlar eyni tipli sualla qarşılaşırıq. Xəbər sifətlə ifadə olunub. Bayırda bəlkə şaxtadır. Şaxta isimdir. Ona görə bu variantı silirik. Getdi. Yol isimdir, xeyrxalq sifətdir, amma yanınıza saxlayın ki, lıq şəkilçisi adətən isim yaradır, xeyrxalq isimdir, yaşıllaşdı, feildir, qaldı, ağıllıdır, yəni A variantı. Hansı sualına cavab verən? Dedik ki, daki və kinan düzələn sözlər hansı sualına cavab verir? Sabahki, baxçadakı. Üçü, dördü götürəcəksə, deməli, biz nəyi götürəcəyik? D variantı. Düzəltmə sifət işlənən, qarışdırmayaq, sifəti zərflə qarışdırmayaq. Böyük, biri götürərik. Şirin sadədir, 2 getdi. Acıqlı başda, aha, 3-ü götürərik. Deyək, uşaqlar, biz F variantı da hər düzdür. Acıq, acıqlı, bunu götürərik. 3-ü, vəfasız, vəfadan yaranıb. Gözəl sadədir, girdə sifət mürəkkəbdir, gənc sadədir. 1, 3, 4. Sonra, savad D. D kimi tələffüz olundu. Sualın şərtini oxumadım, özünüz artıq oxuyun. Deməli, savad D. D kimi tələffüz olundu. Ona görə bura A gələcək. Varı, səbirli, bura B variantı düz gələcək. Qarrı, sehirli, bura Y variantı düz gələcək. A, B, Y variantı, canlı, C variantı, mərifətli, bu da bura düz gələcək. İndi baxaq, bir düzəltmə sifət işlənib.
Bahar fəsli yaz ayları gələndə süsənli, sümbüllü, laləli. Aha, bax, burada 3 dənə işlənib. Fikir verirsiniz, uşaqlar. Ona görə A variantı. Süsənli, sümbüllü, laləli. Ayazlı, şaxdalı, bir qış axşamı. Ayazlı, şaxdalı, düzəltmədi. Görürsünüz? 2 dənədir. Ona görə buna beyni götürəcək. Buludlu səma idi onun dolğun baxışı. Gözlərindən yağırdı ilk buludlu. Bura C gələcək. Deməli, biz düz götürdük. Bir A ilk də var uşaqlar. İlki yedim. 2 dənə olacaq. Ona görə bura D variantı düz gələcək. Sabahki görüşdə bir dənədir. 1-ə. Deməli, C yox, D variantı olacaq. C buna olacaq. Qarışdırdım hamısını. Yalan söz üz qızardır. Burada da bir dənə işlənib. Yalan isimdir, söz isimdir, üz isimdir, qızardar feyli. Burada ümumiyyətçə işləmir. Ona görə 1-ə D, 2-ə B, C, 3-ə A variantı olacaq.